istirahətə çıxdığı zaman Aysel Əlizadə işləmək qərarına gəldi. Yəqin ki, uzun müddət efirlərdə görünməməyin səbəbi də elə onlar qarşısında öz hesabatını verməkdir. Bəli, diqqətli olun. İndi Aysel yay ərəfəsində nə edəcəyini bir-bir sizə deyəcək. Məni seçən ulduz onlardan deyil, dünya ulduzundandır. Bilirəm ürəyində biri var, bilirəm bəlkə mənəm, nə bilim bəlkə də mən deyiləm. Dünya şöhrətli aksent qrupunu və Aysel Əlizadəni nə bağlayır? Bağlayan bir tək şey var, o da bizim konsertimizdir. İyul ayının 19-unda aksentlə Novxanın Aquaparkda, White Beach Club'da Faiq Əlinin təşkilatçılığı ilə inşallah bizim konsertimiz baş tutacaq. Hər birinizi gözləyirik orada. Möhtəşəm bir konsert olacaq. Artıq biletlərimiz məhdudlaşır. Aksent yerli ulduzlardan yalnız Ayseli bəyənib. Aksent bir neçə müğənnilər içindən məni seçib. Cazibədar ulduzumuzu yaraşıqlı oğlanlarla birgə iş birliyini görə biləcəyimi? Əslində bizim ola bilərdi ki, duet birliyimiz olsun. Sadəcə vaxt məhdudluğundan alınmır. Şov biznesin gənc simasından çox cəsarətli etiraf. Aysel Əlizadə olaraq bugün 3000, 4000, 5000, 10000 kütləni sırf özüm üçün konsertdə yığa bilmərəm. Bir ildən, iki ildən sonra yığa bilərəm. Mənim artıq bir mahnım deyil, iki mahnım deyil, mənim artıq 10 mahnım hit olsa. Aysel Əlizadə bu açıqlamaları ilə yerli şou əhlinin yuxularını qarışdırmasa yaxşıdır. Mahnıları sevilməyib, artıq auditoriya yığılır, amma o auditoriya hardan yığılır, onu mən deyə bilərəm. Tanışlar, qohumlar da doldurmur o auditoriyanı. O auditoriya artıq başqa cür doldurulur ki, onu mən də bugün eləyə bilərəm, amma eləmirəm. Çünki özüm-özümü aldatmış olaram. Danışırlar bunu ki, ha-ha, getdik konsertinə, qohumları oldu, əqrəbələri oldu, çox maraqsız keçdi, o nə idi, konsert idi, filan idi. Yəni, artıq mən istəmərəm, mənim konsertimdən çıxanda bunu desinlər. Bəzi həmkarlarına Əlizadə məsxərəyə qoydu. Əsas oldu, tamaşaçılar deməsin, ay Allah, bu niyə gəldi, vay, bu niyə oxuyur, vəbşi, bu niyə müğənnidir? Olub ki, hətta tamaşaçılar beziblər, çıxıb gediblər, tərk deyiliblər. Səhnə fəaliyyətinin ən yadda qalan layihəsinə imza atmağa hazırlaşan Aysel özəl gecədə necə görünəcək? Geyim mən hal-hazırda bir dənə düşünürəm, amma çox gözəl bir geyim düşünürəm. Konsertimiz çox gözəl keçəcəyindən əminəm, yetər ki, göz dəyməsin. Yəni, bədxalqlar bizə problem yaratmasın, nəfs insanı yıxır. Bir də görürsən, elə bir insanın yanına keçirəm, bircə dənə baxmağı ilə mən üstünə 3 saniyə keçirəyə yıxılıram, ya ayağım burxulur. Ona görə ən yaxşısı uzun davan giyinməmək. Onlar səni iyulun 19-u tək buraxmayacaqlar. Uğurlar sənə, Aysel.